Romanı qəsəbəsində kirayədə yaşayan Mələkə Nağdəliyev və qardaş Əli Məmmədovun hər ikisi birinci qrup əlildir. Onların ən böyük problemi isə dəfələrlə ev növbəsinə yazılmalarına baxmayaraq qəbula düşə bilməmələridir. Hər iki ayağı olmayan müsahibimiz qardaş Əli Məmmədovun isə başqa bir istəyi var. O da elektriklə çalışan əlil arabası ilə təmin edilməkdir. Təfərrüatlar video reportajda. Mən Nağdəliyev Mələkə hal-hazırda yeni Romana qəsəbəsində kirayə yaşayıram. Problemim evlə bağlı, yəni mən yoldaşımla ailə qurmuşam 2017-ci ildə, 5 ildir biz ailəliyik. Yəni bizim hal-hazırda yaşamağa bir evimiz yoxdur. Biz də istəyirik ki, bizə köməklik olunsun, kömək eləsinlər, bizə də bir göz otaq ev versinlər. Biz də yaşamağa davam eləyək. Yəni yoldaşımla ikimiz çox əziyyət çəkirik, ikimiz də birinci qrup əlilik. Yoldaşımın iki ayağı amputasiya olunub, mənim bir ayağım amputasiya olunub. Yəni hal-hazırda əziyyət çəkirik. Aldığımız məbləğ yəni çatmır da, ödəyə bilmirik. Yoldaşım həm də infarkt keçirdi. İkinci dəfə ağır dərəcəli infarkt keçirdi. Ona da motorlu kolyaska yəni əldə eləmək üçün müraciət elədim. Amma deyirlər ki, düşmür. Yəni bu insanın iki ayağı yoxdur, ürəyi xəstə, necə yəni buna düşmür? Deyirlər, əl hərəkətim var, əl hərəkəti də zəifləyib, ürəyi ilə bağlı əl hərəkəti də zəifləyib. Niyə vermirlər? Bu insan yəni əl hərəkəti də olmasın ki, buna verilsin. Hal-hazırda bu insan yeriyə bilmir, iki protezindən yeriyə bilmir. Kolyaska olmasa o insan heç yerə gedə bilmir. Özümüz də kirayədə qalırıq. Mən Məmmədov qardaş Əli. Bayram Əli oğlu. Hal-hazırda Yeni Romana qəsəbəsində yaşayıram. Özüm birinci qrup əlilə. İki ayağım da yoxdur. Bir ayağım sağ ayağım dizdən aşağı, sol ayağım dizdən yuxarı yoxdur. Özüm də burada kirayədə qalıram. Heç nəyi çatdıra bilmirəm. Nə qədər pensiya alırsınız? Aldığım pensiya vallahi yetmir. Sizin əsas bu dəqiqə şikayətiniz, probleminiz? Mənim əsas şikayətim ancaq və ancaq gedmişəm dost mərkəzinə, dokumentlərimi aparmışam. Məni ora qəbul eləməyiblər ki, sənə olmaz kolyaska vermək. Ancaq mənim şikayətim onlandır. Mənim əsas şikayətim onlandır ki, mənə elektriklə işləyən kolyaska lazımdır, onu da mənə vermirlər. Niyə görə elektriklə işləyən kolyaska lazımdır? Əllərimin gücü yoxdur, iki ayağım yoxdur. İnfarkt keçirmişəm iki dəfə. Ondan sonra, daha nə deyim sizə, göz qabağındayım mən. Hazırda dərman istifadə edirsinizmi? Bəli, dərmanlar istifadə edirəm. Orada nə deyib vermirlər o kolyaskanızı? Gül sana olmaz da vermək. Deyir, əlinizdə hərəkət var, ona görə olmaz. Əlimdə deyir, hərəkət olmasa deyib, verə bilərəm. Bəs əlinizdə hərəkət olmasa, o kolyaskanında yəni pultu vardı, onu sürmək üçün gərək əl ola. Həlbəki, əllə idarə edilməliyəm də. Bunu da mənə vermirlər ki, sənin əlində biraz güc var. Gələ güclən geçsin qolları, sonra sənə güc kolyaska verir. Ümumiyyətlə, gündəlik həyat tərzinizin arasında necə hərəkət edirsiniz, nə inirsiniz? Gündəlik hərəkətim odur ki, mən magazinə getməliyəm, bir çölə bayrağa küçəyə çıxmalıyam. Mən onları eləyə bilmirəm. Əlimdə olanı. Sürdüyüm kolyaska ilə də qollarımın gücü çatmır ki, onu hərəkətə yetirəm.